sərxoş vəziyyətdə bizim üçün müqəddəs olan Şuşa şəhərinin cıdır düzündə rəqs edəndə bugünü fikirləşəydi ki, bugün gələcək, cəzasını alacaq, sıçan kimi gizlənib, bax bu sənədi götürüb ağlaya-ağlaya imzalayacaq. Yerini göstərdik, dərsini verdik, qovmuşuq onları torpaqlarımızda, iti qovan kimi qovmuşuq. Demişdim ki, qovacaq, iti qovan kimi qovacaq və qovmuşuq, iti qovan kimi qovmuşuq. Və qorxularından indi bu sənədə imza atır. Bilir ki, gələcəyik biz Ağdamada, Kəlbəcərədə, Laçınada heç kim bizi saxlaya bilməz. Hər kəs bizim gücümüzü göstərdi, gördü. Hər kəs bizim dəmir yumruğumuz nədir, anladı. Ona görə qovmuşuq onları. Əcəb deyiləmişik. Onların demək olar ki, bütün texnikasını məhv eləmişik.